Havaların kəskin soyuyacağı, qar və sulu qar yağacağına dair Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, Milli Hidrometeorologiya Departamentinin yaydığı məlumatla əlaqədar olaraq, Azərişıq Aşıq Səhmdar Cəmiyyəti gücləndirilmiş iş rejimində fəaliyyətini davam etdirir. Bununla əlaqədar olaraq Bakı şəhəri və regionlarda gücləndirilmiş iş və növbətçilik sistemi təşkil olunub. Ərazilərə əlavə mal, material və maşın mexanizmlərinin cəlb edilməsi ilə bağlı tapşırıq verilib. İstehlakçılara müraciət edərək bildiririk ki, elektrik enerji təchizatı ilə əlaqədar qarşılaşdıqları hər hansı problemlə bağlı 24 saat fəaliyyət göstərən və bütün ölkə ərazisini əhatə edən 199 saylı çağrı mərkəzi ilə əlaqə saxlasınlar. Havaların soyuması ilə əlaqədar Azərqaz İstehsalat Birliyi də gücləndirilmiş iş rejiminə keçib. Birliyin mətbuat xidmətindən verilən məlumata görə abonentlər normal rejimlərə uyğunlaşdırılaraq qazla təmin ediləcək. 104-185 sayılı çağrı mərkəzimiz 24 saat ərzində bütün müraciətləri qəbul edəcək. 077-3-104-104 sayılı bizim daim aktiv rejimdə olan WhatsApp nömrəmizə görüntülü səsli mesajlarını abonentlər göndərə bilərlər. Hər hansı bir planlı dayandırmadan söhbət gedə bilməz. Belə dayandırmalar olmayacaq qaz təchizatında. Qəza halları baş verərsə, gözlənilməz olaraq hər hansı bir qaz sızması, sayğac nasazlıqları olarsa, bu proseslərin aradan qaldırılması üçün qısa müddətli kiçik sayda abonenti əhatə edən dayandırmalar ola bilər ki, bu da tez bir zamanda aradan qaldırılacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Skandinaviyadan hərəkət edən Arktik hava kütlələrinin şimaldan birbaşa cənuba hərəkəti ilə bağlı Mərkəzi Rusiya ərazisindən Azərbaycana soyuq antisiklonun gəlməsi proqnozlaşdırılır. Buna görə də ötən günlərlə müqayisədə fevral ayının 24-də havanın temperaturu 8-10 dərəcə aşağı inəcək. Ayın 23-ü axşam Böyük Qafqazın rayonlarında, Lənkəran-Astara bölgəsində və Abşeron yarımadasında yağıntılar gözlənilir. Ayın 24-də bu proses artıq ölkənin bütün ərazisini əhatə edəcək. Ayın 24-də gözlənilən yağıntılar qar şəklində olacaq. Eyni zamanda Bakıda və Abşeron yarımadasında 23-ü axşamdan gözlənilən yağıntı 23-dən 24-dünə keçən gecə qara keçəcək və ötən günlərlə müqayisədə, ötən proseslərlə müqayisədə qeyd etdiyim kimi hava daha soyuq olacaq. Belə ki, bu qış fəslinin ən soyuq günü məhz fevral ayının 24-də gözlənilir ki, həmin gün Bakıda və Abşeron yarımadasında minimal temperaturun mənfi 4, mənfi 5 dərəcəyə kimi aşağı enməsi proqnozlaşdırılır. Umayra Tağıyeva bildirdi ki, Respublikanın şimal rayonlarında yağıntıların intensiv və güclü olacağı, o cümlədən bir sıra rayonlarda şimal qərb küləyinin güclənəcəyi gözlənilir. Bakıda və Abşeron yarımadasında fevralın 24-də küləyin maksimal sürəti gün ərzində saniyədə 30-35 metrə qədər güclənəcək. Respublika ərazisində yolların buz bağlayacağı gözlənilir.